İnnanel mu'minunel lazina izakrallahu wajalat qulubuhum Qur'an Allahın kitabı Allah'tan başkasını çağırmağı nəhy edir. Qadağan edir. Briteypilər ki Rəşad qardaş, nəyə görə deyirsiz ki, Allahdan başqasını çağırmaq olmaz? İndi yayılıb deyirlər ki, sələfələr deyirlər ki, Allahdan başqasını çağırmaq olmaz, yaxud vəhabilər deyirlər ki, Allahdan başqasını çağırmaq olmaz. Cavab budur ki, Allah təbāraka və təala nəhy edib. "Və la tədu min dunillah." Diqqətinizə qulasın ayəyə. Subhanallah. Rəbbimiz deyir, "Və la tədu, və la tədu." Min dunillah Allahdan başqasını çağırmayın. Ma la yanfa'uka wa la yaduruka. Sana nə zərər, nə də fayda verə bilməyən Allahdan başqasını çağırmayın. Nə zərər, nə fayda. Sonra görün nə deyir Allah. Fa fə in fa'alta fa fə innaka idan min az-zalimin. Əgər belə etsən, o zaman zalimlərdansan deyir. Fikir verin. Nə zərər verə bilən, nə xeyir verə bilən çağırmayın. Zərər xeyr. İki şeydir də insan çağıranda ya xeyir istəyir, ya da ki nəsə var üzərində zərər, müsibət, bəla, onun sovuşmasını istəyir. Düzdür? İki şey istəyir. Zərər xeyr. Allah təala deyir, Allahdan başqasını çağırmayın. Və lâ tədu min dunillah. Mə lâ yənfəuk və lâ yədüruk. Bu söz ayə ağaclara, daşlara, keçərlidir yoxsa yox. Oturur, oturmur? Oturmur? Yəni daşlar, ağaclar zərər və xeyir verə bilir yoxsa yox? Deməli oturur. Daşlara, ağaclara keçərlidir yəni bu aya. Qəbrlərə keçərlidir yoxsa yox? Keçərlidir. Övlüyalara, salihlərə keçərlidir yoxsa yox? Hə. Hə. Keçərlidir, şək şey yoxdur. Yəni Övliyalar, qəbrlər, salihlər fayda yaxud sərər verə bilər yoxsa yox? Verə bilirsə oturur. Lakin verə bilmir yəni. Allah Quran-ı Kərimdə açıq-aydır, ayələrlə isbat edir ki, ondan başqası zərrə qədər də xeyir, nə də zərrə qədər fayda verə bilmirlər. Deməli, hamısının keçərlidir. Aydın oldu? Allah subhanahu wa taala buyurur: "Və yemsəskəllahu bi xeyrən" Və yemseske Allahu bidurrin fela kashf lehu illa huwa. Allah Taala sənə bir zərər toxundursa, o zərəri ondan başqa heç kim qaldıra bilməz. Və in yuridke bi khairin fela radd li fadli. Əgə sənə bir xeyir versə, o xeyrin qarşısını heç kim ala bilməz. Aydın oldu? Deməli, hamısına oturur yoxsa yox? Oturur digər ayədə: "Məyyeftəhiləllahu linnasi min xeyrən min rahmetin fələ mumsikə lähə". Allah Taala kimsə rəhmət qapısını açdısa, onu heç kim saxlaya bilməz. Və mə yumsik fələ mursilə lähə. Kimsə versə, kimsə saxlasa, onu heç kim qarşısını, yəni kimsə istəsə qarşısını ala bilməzlər. Kima versə, kima verməsə, heç kim onu gətirə bilməz. النبي صلى الله عليه وسلم ابن عباس دير يا ابن عباس اي ابن عباس دير واعلم بيل واعلم لو اجتمعت الامة لو اجتمع الامة Əyinfəukə bi şeyin lam yenfəukə illə bi şeyin qəd kətəbəllahu lək əgər ümmət yığılsa sənə bir xeyir vermək üçün Allahın yazdığı xeyirdən başqa sənə heç bir xeyri verə bilməzlər Allahın yazdığı xeyirdən yəni Allah Taala kimisə səbəb edir ki sənə xeyir versin və o gəlib sənə xeyir verib başqa cür bunun müstəqil yolu yoxdur deməli əziz qardaşlar Quran dəlalət edir Xeyr və zərər yalnız Allahın əlindədir, düzdür? Deməli bu ayə deyəndə ki, "Və la tədu'u min dunillahi ma la yanfukə və ma və la yudruk", nə zərər verə, nə xeyr verə bilənə çağırma. Soran nəticəyə baxın. Gəlin kimsə çağırsa, kimsə belə etsə, "Fa fə in fa'alta ajr belə etsən, nəticə, fə innəka minə zalliminsən zalımlardan sən." Burda zalım, yəni kafirlərdənsən.